Ermənistanın Dilican vilayətinin qubernatoru Haik Qalumyan Azərbaycanla sərhəddə yerləşən nöqtələrdən daha dəqiqdirsə 1990-cı illərin əvvəllərində işğal edilən Qazaxın 7 kəndindən sonradan köçürülən əhalinin təxliyəsi ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən işğal edilmiş eksklavlarımıza sonradan köçürülən ermənilərin təxliyəsi ilə yanaşı onların sərhəddən ən azı 10 kilometr içəridə məskunlaşdırılması, yemək və içməklə bağlı təminatı da gerçəkləşdiriləcək. İddialara görə qubernator Qalumyanın bu addımının iki səbəbi ola bilər. Birincisi, Qazaxın 7 kəndi 10 noyabr 3 tərəfli bəyanatına əsasən Azərbaycan tərəfinə sakit və səssiz şəkildə təhvil verilir. İkincisi, Ermənistan bu addımı ilə kəndlərin qaytarılmasından imtina edir və hətta müharibə hazırlıqlarına başlayır. Xankəndidə partlayış, ermənilər panikadadır. Xankəndidə partlayış səsləri erməniləri panikaya salıb. Ölkə az sosial medianın erməni segmentinə istinadən xəbər verir ki, 4 partlayışdan sonra bunun mina zərərsizləşdirilməsi prosesi olduğu açıqlanıb. Lakin partlayışlar davam edib. Nəticədə ərazidə yanğın başlayıb. Xankəndidə müvəqqəti yerləşən Rusiya sülh məramlı qüvvələri partlayışlarla bağlı heç bir məlumat verməyib. Prezident İlham Əliyev vətən müharibəsi qəhrəmanlarının və onların ailə üzvlərinin sosial məişət şəraitinin yaxşılaşdırılması haqqında sərəncam imzalayıb. AS Avropa Birliyi.com-un xəbərinə görə sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanlarının və onların ailə üzvlərinin sosial məişət şəraitini yaxşılaşdırmaq məqsədi ilə qərarı alıram. 1. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 1.1. Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı adı verilmiş şəxslərin eləcə də ölümündən sonra həmin ad verilmiş şəxslərin ailə üzvlərinin mənzillə təmin edilməsini həyata keçirsin. 1.2. Bu sərəncamın icrası ilə bağlı görülmüş işlər barədə Azərbaycan Respublikasının Prezidentinə mütəmadi olaraq məlumat versin. Gecə cəbhənin Ağdərə-Ağdam, Füzuli-Cəbrayıl və Zəngilan-Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Düşmən müdafiə mövqələrimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub. Milli AS xəbər verir ki, bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində cəbhənin Qubadlı istiqamətində Ermənistan silahlı qüvvələrinin müdafiə olunan bölmələri şəxsi heyət və hərbi texnikada itki verərək vacib yüksəklik və bir sıra mövqələrdən geri çəkilməyə məcbur edilib. Ermənistan silahlı qüvvələrinin cəbhənin Xocavənd istiqamətində mövqe tutan 155-ci artilleri alayının 20 batareyasının şəxsi heyəti arasında çoxlu sayda yaralanan var. Onların təxliyəsi üçün nəqliyyat vasitəsinin çatışmazlığı və yolların bağlı olması məlum olub. Hadrut qəsəbəsindən şimalı yerləşən düşmənin artilleriya bölmələrinə yeni gətirilmiş könüllülər atəş mövqələrini tərk edərək qaçıb. Bakıdan Beyləqana gedən Mercedes markalı avtomobil qəzaya düşüb. Qafqaz İnfonikal Orqa istinadən xəbər verir ki, Mercedes markalı 42CA 252 dövlət nömrəli nişanlı avtomobil daşburuna çatarkən Göləylər və Qaradağlı kəndi ərazisində ağır qəza keçirib. Nəticədə iki hərbiçi zabitimiz qəza nəticəsində dünyasını dəyişib, bir qadın isə ağır yaralanır. Dünyasını dəyişən zabitlərdən birinin Murad Muradov olduğu bəllidir və digərinin isə onun zabit yoldaşı olduğu bildirilir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 23 saat 23.05-də Berd rayonunun Çinari kəndi ərazisində yerləşən mövqələrindən Tovuz rayonunun Muncuqlu kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrinə atıcı silahlardan atəşə tutub. Publikaza bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.
Yaralılarsa Xankəndi şəhərindəki hospitala yerləşdirilib. Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ ərazisindəki separatçı rejimə məxsus 2 ağır hərbi texnika minaya düşüb. Ermənistan kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə 72 tankları hərbi texnikanın idarə olunmasına dair təlimlərə gedərkən partlayıb. Report xəbər verir ki, nəticədə tanklardan birinin ekipaj üzvləri hadisə yerində həlak olub. Digər tankın ekipaj üzvləri isə ağır vəziyyətdə erməni işğalı altındakı Xankəndi şəhərindəki hospitalı yerləşdirilib. Hadisənin təfərrüatlarının araşdırılması üçün əməliyyat qrupu yaradılıb. Əməkdar artist Gülbahar Şükürlü mərhum Zöhrə Abdullayevanın görüntüsünü paylaşıb. Axşam Az xəbər verir ki, qarman ifaçısı videonun müğənninin xəstələnmədən əvvəl çəkildiyini bildirib. Zöhrə Abdullayeva mahnı oxuyarkən Şükürlü göz yaşlarını saxlaya bilməyib. Musiqiçi paylaşımına bu video Zöhrə xanımın vəfatından 3-4 ay əvvəl çəkilib. Gözəl sənətkarımız Allah sizə rəhmət eləsin, heç inanmağım gəlmir. Çox fani dünyada cəmaat bir-birinizə hörmət edin, qədrinizi bilin. Hamı növbəsini gözləyir, ancaq rəhmət aparırıq, başqa heç nə deyə yazıb. Mövsümləyədə qışlı mahnı oxuyan deyiləm, könlümdən nə keçirsə onu oxuyuram. Baxmıram küçədə yağışdır, yoxsa gün çıxıb, belə müğənnilərimiz var. Bir az axşam azı istinadən xəbər verir ki, bu sözləri müğənni Gülay Zeynallı özəl proqramında deyib. Yarım gözlər məni mahnısından danışan ifaçı Tacir Şahmalıoğluna söz atıb Hacı Nazimin yanına getdim, mahnı istədim. Bu bəstəni seçdim, dedi Tacir Şahmalıoğlu oxuyub. Dedim, nə fərqi var ki? Ondan icazə aldıq. Mən oxuyana qədər Tacir müəllimin yadına düşmürdü. Mən oxuyandan sonra o da ifa etdi. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 3794 yeni yoluxma faktı qeydə alınıb. 2216 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni Avaskama verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 33 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 401828 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 350670 nəfər müalicə olunaraq sağalıb, 5403 nəfər vəfat edib. Aktiv xəstə sayı 45755 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 17835, ötən müddət ərzində isə ümumilikdə 4.362.263 test aparılıb.